doktor? Azərbaycan Xarici İşlər Nazirinin hal-hazırda iki əlində böyük wild card var deyə bilərik. Birincisi istintaq tədqiqatxanasında oturan Vardanyanın açıqlamalarıdır. Avropalılarla korrupsiya mexanizmləri çərçivəsində çox sıx təmasları var. Avropada yüksəkdə oturan məmurlarla, vəzifəlilərlə çox sıx təması olub. Mən elə gəlir Azərbaycanın əlində bu WikiLeaks vari bir AzeriLeaks ola bilər və açıla bilər bütün bu informasiyalar, Vardanyanın verdiyi açıqlamalar və orada bir sıra adamlar vəzifəsini itirə bilər Avropada. Bundan əlavə Azərbaycan dəfələrlə qeyd etmişik ki, Avropanın 1/3 ilə strateji müttəfiqdir. Və strateji müttəfiq olan halda da Azərbaycanın da əlində artıq bir demək, kompromat yaranır ki, əlində olan bu rıçaqdan istifadə edib təsir mexanizmi kimi özünün Avropa üçün əhəmiyyətini, bilirsiniz, Avropa üçün Azərbaycan energetika sahəsində açar, kilid rolunu oynayır və dəfələrlə özləri də vurğulayıb. Azərbaycan bundan da istifadə edə bilər. Və digər məsələlər də, o ki, qaldı Josep Borrellin açıqlamasına, baxın, çox gülünc bir kilid standartlar oynayırlar. Deməli, bu deyir, sərhədlərin pozulmasını yol verilməzdir. Biz qəbul etməyəcəyik və müvafiq addımlar atacaq. Eyni sözləri bunlar Rusiya-Ukrayna müharibəsi başlamamışdan əvvəl deyirdilər və çox narahat idilər, həmişə adəti üzrə olduğu kimi və deyirdilər ki, biz adekvat addım, Kiyevi bombalayırdı Rusiya. Onlar narahat idilər və açıqlamadı. Yəni, birincisi, bunların ikiyüzlüyü oradan irəli gəlir ki, hər dəfə bir dövləti, yəni Avropa Birliyində olan bəzi dövlətlərdən, bəzi demək ictimai siyasi xadimlərdən irəli verirlər və onun başına bəlalar gəlir, onlar da çəkilirlər geri, razılaşırlar. İndi də burada təbii ki, Azərbaycanın elə bir niyyəti yoxdur. Sərhədli pozulsun, kimisə ərazisinə keçsin. Amma siz bizi təhrik etmək istəyirsiniz. Özünüzün əlinizdə olan gündəliyə bizi tabi etdirməkmiş, alət mi etmək istəyirsiniz? Bu alınmaz. Azərbaycan açıq şəkildə, şəffaf şəkildə dövlət başçısı Xankəndidə dedi ki, biz qarşımıza qoyduğumuz bütün vəzifələri çatdıq. Bu nə deməkdir? Yəni, qarşımızda heç bir vəzifə yoxdur artıq. Yəni, kiminsə gelib torpağını almaq da yoxdur. Və savaş bitmişdir Qafqazda. Biz bunu dəfələrlə də rəsmi şəkildə demişik. Amma baxın, həm Amerika mətbuatında, həm Avropa mətbuatında, bəzən Rusiya mətbuatında belə Azərbaycanın Zəngəzura və digər istiqamətlərdə hərbi hərəkətlənmələr edəcəyinə bağlı feyklər atılır və bu da ona xidmət edir ki, bu bir informasiya diversiyasıdır, informasiya savaşında onlar yəni üst əl qazanmaq istəyirlər və belə olan halda Azərbaycana öz mənafələrini təzyiq vasitəsilə həzm etdirmək istəyirlər.